1970-80-ci illərdə Azərbaycanın ən məşhur müğənnilərindən biri Hüseyn Ağa Hadıyev. 1946-cı il noyabrın 19-u Bakıda Qırça ailəsində anadan olur. Anası Töyrə isə Cəfər Cabbarlının qardaşı Hüseyn Qulunun qızı idi. Anası erkən yaşda vəfat etdiyi üçün böyük bacısının himayəsində böyüyür. Məktəbdə oxuyarkən Qarmon Dərnəyinə gedir. İncəsənət İnstitutunda təhsil alır. Axırıncı kursda oxuyarkən Sveta xanımla ailə qurur, 1973-cü ildə Ceyhun adlı evladı dünyaya gəlir. 70-ci illərin əvvəllərində bəstəkar Rizvan Ələsgərovun təkidi ilə Dan Ulduzu ansamblının solisti olur və ömrünün sonuna qədər orada çalışır. Ay köçəri quşlar, bir xumar baxışla, bu gecə, gecələr bulaq başı, nə gözəldir Azərbaycan, gəl barışaq, sən olmuşam, onu da bilmirəm, Xalidə mahnıları dillər əzbər olur. Elə bil ki, nağıllar əfsanələr danışır. Flora Kərimova ilə oxuduğu Mehriban İnsanlar dueti onu daha çox məşhurlaşdırır. Türk mahnılarının ölkəmizdəki ilk ifaçılarından biri də Hüseyn Ağa Hadıyevdir. Dövrünün ulduzlarından biri olan Hüseyn Ağa Hadıyev heç vaxt efirə çıxmaq barədə qadağa ilə qarşılaşmasa da, saç düzümü və geyiminə görə iradlara məruz qalır. Televiziyada çəkiliş vaxtı məşhur diktor Gülə Seyidbəyliyə aşiq olur. Həyat yoldaşı ilə rəsmi nigahda olsa da, ailəsini tərk edib Gülə xanımla vətəndaş nigahında yaşamağa başlayır. Müğənni qızıl zinət əşyalarını, xüsusilə brilliantı çox sevir. Uşaqlıqdan vərəm xəstəliyindən əziyyət çəkir, amma bunu hamıdan gizlədir. Ömrünün son günlərində xəstəxanada ona baş çəkən sənət dostları bu xəbəri həkimdən eşidir. 1992-ci ilin yanvarında vəziyyəti pisləşən müğənni vərəm dispanserinə aparılır. Bir neçə gün sonra yanvarın 12-si gözlərini əbədi yumur. Həyatında olan qadınlardan heç biri onun meydinə sahib çıxmır. Hüseyn Ağa Hadıyev dünyasını dəyişəndən 2 gün sonra bacısı onun meydini morqdan çıxarıb dəfn etdirir.